Düşmən hücumundan ziyan çəkən evlərlə bağlı davamlı sujetlər təqdim etsək də, bu problem hələ də qalmaqdadır. Bu dəfə Beyləqan rayonu Kəbirli kəndinin sakininin oxşar problemini işıqlandırmışıq. Onun problemi necə həll olunacaq, bunu Novruz Vəliyevin araşdırmasının nəticəsində biləcəksiniz. Buradan da ki, uşağı, bu uşağın otağıdır. Keçitmişəm o bir tərəfə. Beyləqan rayonu Kəbirli kəndində yerləşən bu ev Rabil Əsədova məxsusdur. O, vətən müharibəsi iştirakçısıdır. Qardaşı Salih Əsədov isə həmin müharibədə şəhid olub. Hazırda bu evdə yaşayanlar təhlükəli vəziyyətdə olduqlarını iddia edirlər. Səbəb, evin müharibə günlərində düşmən tərəfindən atılan mərmilər nəticəsində ziyan çəkməsidir. Evin daxili divarlarındakı çatlar, daşlardan bəzilərinin yerindən çıxması bizim də diqqətimizdən yayınmadı. Əsədov Salih Səmədoğlu İkinci Vətən müharibəsində şəhid oldu, mənim oğlum. Bir oğlum da Əsədov Kamil. İki qardaş ikisi də döyüşdülər. Hal-hazırda bu dəqiqə o Türkiyədədir. Bir oğlum da gedib Şuşanı alıb könüllü gəlib. Sizdən xahiş edirəm ki, bir şəhid anası kimi bu müharibədə bizim bu evimizə göylə gedən toflar, buralara çoxlu tof, tüfəng, hər bir şey göylə atılan mərmilər nəticəsində bu evlərdən daşlar töküldü, evlərimiz sirkələdi, sirkələnib hamısı içəri zədə alıb, çöl zədə alıb. Sizdən xahiş edirəm onu düzgün çəkin, göstərin, işıqlandırın bu evə gəlsin, hara deyirik, əncam eləmirlər, gəlib baxıb çıxıb gedirlər. Atılan mərmilərdən evim qəzalı vəziyyətə düşübdü, hal-hazırda üzü çəkdiyiz. Bunu işıqlandırmağızı xahiş edirəm. Hal-hazırda uşağın otağı qəzalı vəziyyətdədir. Öz yatdığım yerdə yatır. Ailənin düşdüyü vəziyyətə Beyləqan rayon icra hakimiyyətinin başçısı aparatının ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri İlqar Quliyev aydınlıq gətirdi. Kəbirli kəndindən Əsədovlar ailəsi 44 günlük müharibə zamanı evlərində çatların əmələ gəlməsi ilə bağlı müraciət etmişdir. Bununla bağlı Beyləqan rayon icra hakimiyyəti başçısı aparatının memarlıq şöbəsinin mütəxəssislər tərəfindən evə baxış keçirilmiş və evdə cüzi çatların olması müəyyən olunmuşdur. Onu da qeyd etmək istəyirəm ki, 44 günlük müharibə zamanı Kəbirli kəndində heç bir raket zərbəsinə məruz qalmamışdır, raket düşməmişdir. Raket Beyləqan rayon mərkəzində düşdüyü üçün işçi qrupu yaradılmış və həmin evlər qeydiyyata alınmışdır. Və rayon icra hakimiyyəti olaraq vətəndaşa bildirilmişdir ki, icra hakimiyyətində gələcəkdə vəsait olarsa ona köməklik göstərilməsi nəzərdə tutulub. Verilən vədə əməl olunacağına, Əsədovlar ailəsinin təmirli evdə yaşayacağına inanmaq istəyirik.